Azərbaycanda çimərliklər fəaliyyətinə bugündən etibarən icazə verilib və çimərlik az sayda aktivləşib. Çimərliyə daxil olan zaman şəxslərin qızdırması ölçüldükdən sonra asan könüllülər tərəfindən təlimata uyğun çimərlik ərazisinə çimərlik daxil olurlar və həmçinin karantin şəraiti nəzərə alınaraq çimərliklərdə maarifləndirici lövhələr quraşdırılıb, işçi personal və könüllülər təlimatlandırılıb. Çimərliklərdə işarələnmə, nişanlanma, lentlərdə məhdudlaşma aparılıb. İşçi personal tərəfindən sosial məsafə saxlanılması, dezinfeksiya edici vasitələrdən istifadə edilməsi, təmizliyə riayət edilməsi ilə bağlı vətəndaşlara səs gücləndiricilər vasitəsilə mütəmadi xəbərdarlıq edilir. Portalda insanlar məlumat əldə etmək üçün daxil olaraq orada hansı çimərlikdə vəziyyətin necə olduğunu, yəni sıxlıq baxımından, boşluq baxımından məlumat əldə edə bilərlər. Aidiyyəti qurumlar tərəfindən çimmək baxımından tərkibi o zərərli olan ərazilərdə ki, suyun tərkibi burada infeksiya ilə bağlı risklidir. Bu əraziləri biz tutmamaları və bu baxımdan risklərə yəni yol verməmələri tövsiyə olunur. Məlumata görə çimərlik sahəsinə mindən artıq könüllü cəlb olunub. Könüllülərin fəaliyyəti nədən ibarətdir? Bunu bizə hazırda çimərliklərin birində olan xüsusi müxbirimiz Heydər Məmmədov çatdıracaq. Salam Heydər. İstəyirik səndən bilək, həm çimərliklərdə hava necədir, həm də ziyarətçilər artıq gəlməyə başlayıbmı? Buyur, səni dinləyirik. Bəli, Fidan, biz hazırda Şıx çimərliyindəyik. Səhər saatlarından buradayıq. Deməli, günorta saatlarından vətəndaşların axını, belə deyək, daha çox olmağa başladı. Doğrudur, hava bir o qədər isti olmasa da gözlənilən deyildi bu, amma vətəndaşlar bəli, üst tutmağa başlayıblar artıq çimərliyə. Qeyd edeyim ki, bildiyiniz kimi, koronavirus pandemiyası ilə bağlı çimərlik daxilində istifadədə müəyyən qaydalar var. Bu qaydalara əməl etmək üçün isə asan könüllülər də belə deyək, çimərliklərə cəlb olub. Onlar həm giriş-çıxışda, həm çimərliyin daxilində vətəndaşlara belə deyək, təlimatlar verirlər. Daha ətraflı məlumatı isə hansı istiqamətlərdədir bu təlimatlar? Bunu bizə asan xidmətinin əməkdaşı Səkinə Həsənova verəcək. Buyurun Səkinə xanım, bu barədə məlumat verərdiniz bizə. Asan könüllülər hansı fəaliyyətlə məşğuldurlar burada? Təşəkkür edirəm. İlk öncə məlumat vermək istərdim ki, bu gün ərzindən etibarən Bakı və Sumqayıt şəhərləri ərazilərində bir sıra çimərliklər vətəndaşların istifadəsinə verilmişdir. Bununla əlaqədar olaraq Asan Xidmət Mərkəzi çimərlik.az saytında vətəndaşların istifadəsinə vermişdir ki, həmin bu saytda vətəndaşlar daxil olaraq ərazilərdə, çimərliklərdə bir sıra doluluq səviyyəsini baxa bilərlər və özlərinə yaxın evlərinə, ərazilərinə çimərliklər daha sıx doluluq səviyyəsində çimərliyə daxil seçib və yaxınlaşa bilər həmin çimərliyə. Təfəli olaraq çimərlik.az saytında gigiyena qaydalarına riayət olunması, çimərliklərdə qeyd olunub təlimatlar var və s. kimi maarifləndirici məlumatlar. Bununla əlaqədar olaraq da bilirsiniz ki, bizim əsas mühüm rolumuz və asan könüllülərin mühüm rolu vətəndaşları maarifləndirməkdir və bugün də biz vətəndaşların yanındayıq. Bugündən etibarən bizə mindən çox vətəndaşa, mindən çox asan könüllüsü fəaliyyət göstərir və biz vətəndaşlara birinci və ikinci növbə üzrə fəaliyyət göstəririk. Birinci növbədə bizdə giriş və çıxışa bölünmüşdür. Girişdə biz vətəndaşlara təlimat veririk ki, ümumən gigiyena qaydaları necə istifadə etməlidirlər. Daha sonra biz təlimat veririk ki, sosial distansiyanı saxlamalıdırlar və mütəmadi olaraq yüksək səsli aparaturalardan biz ümumiyyətlə mütəmadi olaraq çağırışlar edirik ki, gigiyena qaydaları necə qorunmaq lazımdır. Bu qədər fəaliyyətdir. Fidan, başqa sualınız yoxdursa, yəni bizdən bu qədər. Xeyr, Heydər, çox sağ olun ətraflı məlumat üçün. Xatırladaq ki, bizimlə canlı bağlantıda ATV Xəbərin xüsusi müxbiri Heydər Məmmədov idi. O bizdə çimərliklərdəki son durum haqqında məlumatı çatdırdı. Sonda isə sabaha proqnozlaşdırılan hava haqqında məlumatı diqqətinizə çatdıraq.